علی فصاحت، علی بلاغت، علی کرامت مولا، علی شجاعت، علی شهامت، علی رشادت مولا. خداوندا، keçən hər bir anım xəta və xətər içindədir. Xətakarlıq yolumuzu qaranlıq edib çətinləşdirir. Günahkarlıq bizi uçuruma doğru aparır. Elə isə ey Rəbbim, bizi töhmət və qeybət qaranlıqlarından öz rəhmətinə doğru apar. Bizə öz düzgün yolunu göstər ki, yolundan azmışlardan olmayaq.